Evdə Wi-Fi siqnalı zəifdirsə və internetin sürəti sizi bezdiribsə, bahalı təkrarlayıcı və ya provayderə zəng etmədən əvvəl sadə bir üsulu sınaqdan keçirin. Təəccüblü görünsə də, adi bir metal mətbəx süzgəci problemin həllinə çevrilə bilər. Milli AZ xəbər verir ki, texnoloji həll təklif edən mütəxəssislər bildirirlər ki, metal süzgəc marşrutlaşdırıcının arxasında yerləşdirildikdə parabolik reflektor funksiyası görür. Beləliklə, marşrutlaşdırıcının hər istiqamətə yaydığı dalğalar tək bir istiqamətə yönləndirilir və bu da siqnalın güclənməsinə səbəb olur. Ən yaxşı nəticəni əldə etmək üçün marşrutlaşdırıcınızın ölçüsünə uyğun süzgəc seçin. Kiçik cihazlar üçün 15-20 smlik, xarici antenalı modellər üçün isə 25-30 smlik süzgəc uyğundur. Onu cihazdan 5-7 sm arxada yerləşdirin və siqnalın yayılma istiqamətinə uyğun bucağı təyin edin. Kiçik bir bucaq dəyişməsi əhatə dairəsini 40-50%, bəzi hallarda isə 200%-ədək artıra bilər. Bu üsul xüsusilə evin uzaq otaqları və siqnalın zəif olduğu ölü zonalar üçün təsirlidir. Amma unutmayın ki, arada bir neçə qalın beton divar varsa, bu hiylə möcüzə yaratmayacaq. Daha yaxşı nəticə üçün marşrutlaşdırıcını yüksək yerə yerləşdirmək, Wi-Fi kanalını dəyişmək, 1, 6 və ya 11 kimi az yüklü kanallar və süzgəcin cihazın hava dəliklərini örtmədiyinə əmin olmaq tövsiyə edilir.